Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynürə. Bəzən isti yay günlərində baş verən böyük meşə yanğınlarına turistlərin qoyub getdikləri adi şüşə butulkalar və ya onların qırıqları səbəb olur. Belə ki, günəş şüaları şüşə butulkadan sındıqdan sonra saralmış otu alovlandırır. Nə üçün bu baş verir? Bəzən cismi gözümüzə yaxınlaşdırdıqda, belə onun hissəciklərini, məsələn, çiçək tozcuqlarını müşahidə etmək çətin olur. Bu halda mikroskopdan istifadə edərək hissəcik gözə həm yaxınlaşdırılır, həm də büyüdülür. Bəzən isə cisim bizdən elə uzaq məsafələrdə olur ki, onu müşahidə etmək üçün gözümüzə yaxınlaşdıra bilmirik, məsələn, göy cisimlərini. Belə halda teleskopdan istifadə etməklə göy cismi gözə həm yaxınlaşdırılır, həm də büyüdülür. Mikroskop, teleskop adlanan bu optik cihazlarda görəsən cismi yaxınlaşdıran böyüdən nədir? Elmə daha hansı böyüdücü optik cihazlar məlumdur? Bugünkü dərsimizdə biz bu suallara cavab verməyə çalışacağıq. Beləliklə, dərsimizin mövzusu linzalar. Optik cihazların əsas hissələrindən biri linzadır. Linza, latın sözü, lens olub, mərcimək mənasını verir. Sferik səthlərlə hüdudlanmış şəffaf cisim linza adlanır. Linzalar formasına görə iki yerə ayrılır, qabarıq və çökük. Qabarıq linzalar kənarlarına nisbətən ortası qalın olan linzalara deyilir. Belə linzalar iki tərəfli qabarıq, qabarıq müstəvi, qabarıq çökük səthlərlə hüdudlana bilir. Şəkildə gördüyünüz 1, 2 tərəfi qabarıq linza, 2, müstəvi qabarıq linza, 3, çökük qabarıq linza, 4 isə qabarıq nazik linzanın şərti işarəsidir. Belə linzalara böyüdücü kimi tanıdığımız zərrəbini, lupanı misal göstərmək olar. Çökük linzalar ortası kənarlarına nisbətən nazik olan linzalara deyilir. Belə linzalar iki tərəfi çökük, çökük müstəvi, çökük qabarıq səthlərlə hüdudlana bilir. Şəkildə gördüyünüz 1, 2 tərəfi çökük linza, 2, müstəvi çökük linza, 3, qabarıq çökük linza, 4 isə çökük nazik linzanın şərti işarəsidir. Belə linzalar cismi kiçildilmiş göstərir. Gəlin linzanın əsas elementləri ilə tanış olaq. Qalınlığı sferik səthlərin R1 və R2 radiuslarına nisbətən çox kiçik olan linza nazik linza adlanır. Burada CD linzanın qalınlığı, R1 və R2 sferik səthlərin radiuslarıdır. Biz nazik linzalara baxacağıq. Qabarıq şüşə linzanın üzərinə düşən işıq şüaları sındıqdan sonra bir nöqtədə toplandığına görə ona toplayıcı linza kimi baxırlar. Çökük şüşə linzanın üzərinə düşən işıq şüaları sındıqdan sonra səpələndiyinə görə isə ona səpici linza kimi baxırlar. Linzanın əsas elementləri adı altında aşağıdakı elementləri öyrənəcəyik. Baş optik ox, köməkçi optik ox, optik mərkəz, baş fokus nöqtəsi, fokus məsafəsi, fokal müstəvi. Gəlin onlarla tanış olaq. Baş optik ox. Linzanı hüdudlandıran sferik səthlərin O1 və O2 mərkəzlərindən keçən düz xətt linzanın baş optik oxu adlanır. Köməkçi optik ox. Linzanın optik mərkəzindən keçən ixtiyari düz xətt linzanın köməkçi optik oxudur. Optik mərkəz. Linzanın mərkəzində baş optik ox üzərindəki O nöqtəsi linzanın optik mərkəzi adlanır. İşıq şüaları optik mərkəzdən keçdikdə sınmaya məruz qalmır. Optik disk üzərinə salınmış işıq şüalarından mərkəzdən keçən şüanın sınmadığı aydın görünür. Baş fokus nöqtəsi. Toplayıcı linzada baş optik oxa paralel düşən işıq şüaları sındıqdan sonra kəsişdikləri nöqtəyə linzanın baş fokusu deyilir və böyük F hərfi ilə işarə olunur. Paralel işıq şüalarının düşmə istiqamətindən asılı olaraq linzanın baş fokus nöqtəsi linzanın sağında və solunda ola bilər. Toplayıcı linzanın baş fokus nöqtəsi həqiqidir, çünki həmin nöqtədə linzada sınan şüaların özləri kəsişir. Səpici linzada baş optik oxuna paralel düşən işıq şüaları sındıqdan sonra onların uzantılarının kəsişdiyi nöqtə səpici linzanın baş fokusu adlanır. Böyük F hərfi ilə işarə edilir. Paralel işıq şüalarının düşmə istiqamətindən asılı olaraq linzanın baş fokus nöqtəsi linzanın sağında və solunda ola bilər.
Səpici linzanın baş fokus nöqtəsi mövhümüdür. Çünki həmin nöqtədə linzada sınan şüaların özləri yox, uzantıları kəsişir. Fokus məsafəsi Linzanın optik mərkəzi ilə fokus nöqtəsi arasındakı məsafəyə linzanın fokus məsafəsi deyilir. Fokus məsafəsi də F hərfi ilə işarə olunur. Hər bir linzanın iki baş fokus nöqtəsi vardır. Bir cisim mühitdə bu nöqtələr linzanın hər iki tərəfindən eyni məsafədə yerləşir. Fokal müstəvi Linzanın baş fokus nöqtəsindən baş optik oxa perpendikulyar keçirilən müstəvi fokal müstəvi adlanır. Bütün optik oxların fokal müstəvi ilə kəsişdiyi nöqtə həmin oxa nəzərən linzanın fokusudur. Toplayıcı linzada ixtiyari optik oxa paralel düşən işıq şüaları linzada sındıqdan sonra fokal müstəvinin həmin optik oxla kəsişdiyi nöqtədə linzanın fokusunda toplanılır. Bu fokus nöqtəsi köməkçi fokus nöqtəsi adlanır. Gəlin belə bir tapşırıq nümunəsinə baxaq. Verilmiş açar sözləri aid olduğu xanada yerləşdirək. Toplayıcı linza, səpici linza, baş optik ox, baş fokus nöqtəsi, fokal müstəvi, fokus məsafəsi, optik mərkəz, əyrilik radiusu. Tapşırığın cavabı belədir. Beləliklə, biz bu dərsdə linza, linzanın növləri, linzanın əsas elementləri ilə tanış olduq. Dərsimiz sona çatdı. Sağ olun.